Aydın, yəni belə baxdıqda nə Avropa platformasında, Qərb platformasında, nə də Moskva platformasında keçirilən görüşlər çox da prosesi irəliyə aparmır. Geri qalanda Azərbaycan öz gücü hesabına prosesi irəlilədir. Bir məqamı aydınlıq gətirir. Ancaq bir məqam var. Buyurun. Bir məqamı qeyd edeyim ki, hər iki təklifdən, hər iki təklifə biz nəzər yetirdikdə düşünürəm ki, Rusiyanın təklifi Azərbaycanın öz ərazilərində öz bayrağını qaldırmaq üçün daha əlverişlidir. Deyim nəyə görə? Ona görə ki, Avropadan fərqli olaraq Rusiya bu danışıqlar prosesinin beynəlmiləşməsini və uzun müddət müzakirəsini istəmir. Mən hesab edirəm ki, hər hansı bir münaqişə iki dövlət arasında beynəlmiləşirsə, istər İsrail-Fələstin münaqişəsi olsun, istər Suriya böhranı olsun, bu kimi münaqişələrin ömrü çox uzun olur. Onun beynəlmiləşmə münaqişənin həllinə imkan vermir. Rusiya beynəlmiləşmənin əleyhinədir. Və biz görürük ki, Rus sülh məramları ərazimizdə olduğu təqdirdə biz addım da addım öz arzularımızı həyata keçirdirik. Deməli ki, Rusiyanın təklifi daha əlverişlidir. Rusiyanın mövqeyi bizə daha çox sərf edir. Çox maraqlı məqama toxunursunuz. Rusiyanın mövqeyi bizə daha çox sərf edir. Yəni, bununla bağlı suallar kifayət qədər çoxdur. Yəni, deyirsiniz ki, argumentiniz ondan ibarətdir ki, Rusiya tərəfi prosesi beynəlləşdirməmək istəyir, Qərbdən fərqli olaraq. Amma bugün Qarabağ məsələsində bölgədə elə sülh məramlısı olan Rusiyadır. İndiyə qədər olan təcrübələri göz qabağında saxlasaq, Gürcüstanın, Osetiyasının, Moldovanın nəzərə yetirsək, göz qabağında saxlasaq. Yaxşı, burada da Türkiyə, Rusiyanın sülh məramlısının olması məsələnin həllini gətirib çıxarır. Yəni, burada onsuz da Rusiyanın marağı var. Nə dərəcədə bu marağı bugün öz əleyhinə istifadə edə bilər? İcazə verin deyim. Bilirsiniz, Rusiya bunu ola bilsin, kim müəyyən mənədə emosional qəbul etsinlər. Hər halda Rusiya prezidentinin, bilirsiniz ki, Rusiya bir dövlətdir ki, bu kimi məsələlər Dövlət Dumasında, Federasiya Şurasında və digər instansiyalarda yox. Birbaşa Rusiya Prezidenti Vladimir Putinin baxışları ilə həll olunan məsələdir. Yəni, əgər Fransada, Amerikada mərkəzlər var ki, müəyyən təkliflər irəlidir. Rusiyada bir mərkəz var. O da Prezident Administrasiyası və Rusiya Prezidentidir. Və bugün Rusiya Prezidentinin bəyanatları, Rusiya Prezidentinin və İlham Əliyev arasında olan münasibətlər hamısı ona bir işarədir ki, Azərbaycanda Gürcü, Moldova və Ukrayna deməli, senarilərin keçməsi çox minimaldır. Bu mümkün deyil. Baxın, 2020-ci ildən 2022-ci ilə qədər Azərbaycan hissə və hissə uğurlara imza atır. Və biz bunun fonunda ancaq deməli, hər hansı tənqid eşidirik. Bizim Laçında ən son deməli, uğurlu gedişatımız ondan sübut edir ki, Rusiya bizim addığımız addımlara qarşı heç bir təpki göstərmir. Və unutmayaq, Azərbaycan hər ay demək olar ki, növbəti tələblər irəli sürür. Yəni, haqlı tələblər irəli sürür. Və mən düşünürəm ki, müəyyən müddətdən sonra Azərbaycan Xocalıya, Kərkicahana, Turşsu və Qarabağın müəyyən hissələrinə öz əhalisinin köçürülməsini istəyəcək. Rusiya buna yox deməyəcək. Bu isə o deməkdir ki, Azərbaycan böyük itki olmadan Qarabağdakı separatizmi əridəcək. Mən yenə sizə deyirəm, əgər məsələnin biz beynəlmiləşmə yolunu tutsaq, Avropa variantını, bu proses baş verməyəcək. Rusiya bu kimi məsələlərə göz yumur və yaxud da ki, Rusiyanın göz yumamaq şansı yoxdur düşdüyü vəziyyətə görə. Deməli ki, Azərbaycan dilində ifadə etmək mənim üçün çətindir. İki zordan daha əlverişlisi Rusiyadır. İki zordan əlverişlisi daha Rusiyadır. Ona görə Azərbaycan tərəfi Kinyovun, Brüsselin bəyanatlarını, o formatları deməli, qəbul edəcək. Avropa o zaman uduzdu ki, Avropa Azərbaycanla Ermənistan arasındakı olan bu sülh danışıqlarını beynəlləşməyə cəhd etdi. Tezisini qəbul etdi. Avropanın ən böyük problemi ondan ibarətdir. Bu Azərbaycana münaqişənin Qarabağın statusunu 10 ildən sonra həll edək tezisindən daha belə deyək, deməli, bizə sərf etməyən bir tezisdir.
Rusiyanın tesisi nedir? Rusya deyir ki, 10 ildən sonra Qarabağın statusunu müəyyən edəcəksiniz. Biz buna hə demirik, öz işimizi görürük, irəliyirik. Amma Avropa deyir ki, yox, mənim iştirakimlə gəlin müzakirələrə başlayaq. Bizə ikinci Fələstin-İzrail müzakirələri, dörtlük formatında olan müzakirələr lazım deyil. Ona görə düşünürəm, Azərbaycan Kişinyova, Azərbaycan Brüsselə, Praqaya sırf köməkləyici bir vasitə kimi baxır. Vasitə kimi baxmır. Əsas vasitə Azərbaycan ordusudur.